qanunlara biganə yanaşaraq başqalarının həyatına bu və ya digər şəkildə təhlükə yaradanlar bununla yekunlaşmır. Gəncədə fərdi yaşayış evlərinin birində nişan mərasimi keçirilməsinin qarşısı alınıb. Xüsusi karantin rejiminin qaydalarını pozaraq mərasim təşkil edənlər saxlanılaraq Nizami rayon polis dairəsinin ərazi üzrə polis bölməsinə gətiriliblər. Aparılan araşdırmalarla şəhər sakinləri Bəxtiyar Kərimov və Yaşar Səfərovun əvvəlcədən danışaraq nişan mərasimi keçirmələri barədə razılığa gəldikləri məlum olub. Həmin şəxslər də daxil olmaqla 7 nəfər məclis iştirakçısı 200 manat məbləğində cərimə edilib. Polis əməkdaşları onlarla bir daha profilaktiki söhbət apararaq karantin rejiminə əməl etməyi, mümkün qədər evdən çıxmamağı tövsiyə edib və bildirib ki, bütün bu tələblər vətəndaşların sağlamlığının qorunması üçündür. Ailə başçısıyam. Bir şahım var, ona istədim ki, həyə verə. Bilmədik, belə qanun var. Səhvimiz də olubdur. Bir müddət bundan qaba qararlaşırmışdı biz. Yəni, indi oldu da bu hadisə. İndi evlədiyini şeyə peşman. Avqust ayının 1-də Gəncə Şəhər Baş Polis İdarəsində, şəhər ərazisində xüsusi karantin rejimi tələblərinə zidd olaraq nişan mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşı həmin evə gələrək nişan mərasimini dayandırıb, nişan mərasimində iştirak edən şəxslər adiyyatı üzrə Nizami rayon polis bölməsinə gətirib.